Ötən gün Xətai rayonu Gəncə prospekti bina 103-ün sakinlərinin etirazı ilə yadda qaldı. Onlar binalarının qarşısında yeni tikilinin inşasını istəmirlər. Bu etirazla binaların həyətinə çıxmış sakinləri dinləyən tapılıb. Belə ki, gecə ilə Xətai rayon icra hakimiyyətinin başçısı Rafiq Quliyev hadisə yerinə gəlib və sakinləri dinləyib. Bugün isə artıq sakinlərin nümayəndəsi Xətai rayon icra hakimiyyətinə dəvət olunub və sözü gedən məsələ müzakirə edilib. Məsələnin nə yerdə olduğunu müəyyənləşdirmək üçün biz də həmin ünvana yollandıq. Ərazidə ilk qarşımıza çıxan tikinti materialları olsa da, heç bir işin aparılmadığının şahidi olduq. Elə sakinlər də tikinti meydançası olmağa namizəd bu yeri tərk etmək istəmirlər. Baxmayaraq ki, onlar artıq ötən gün olduğu kimi etiraz etmirlər. Buna isə ciddi səbəbləri var. Xətai rayon icra hakimiyyətinin başçısı Rafiq müəllimə ilk öncə təşəkkürlərimizi bildirir ki, deməli, yerli sakinlərin səsinə səs verdi və özü birbaşa dünən bura gələrək, öz nümayəndələri ilə yerli sakinlərə söz verdi ki, burada artıq bina tikintisi dayandırılır və burada bizə dedi ki, eyni zamanda park olacaq və belə deyək də, ümumiyyətlə bu cür halların deməli, olmağı, yəni bəzi məmurlardan, bəzi icra başlarından fərqli olaraq Rafiq müəllimin bu hərəkəti həqiqətən çox gözəl bir qarşılandı bizim yerli sakinin tərəfindən və mən düşünürəm ki, bu artıq prezident olmalıdır. Digər məmurlar da bundan artıq bir növü nümunə götürməlidirlər. Təbii ki, cənab prezidentə biz təşəkkürümüzü bildiririk. Çünki cənab prezident hər zaman məmurları, icra başçılarının təyinatı zamanı onlara birbaşa tapşırıq verir ki, vətəndaşların, xalqın sözünə qulaq asmaq lazımdır. Və bu cür hallar deməli, vətəndaş və dövlət birliyini, vəhdətini daha da möhkəmləndir, daha da bəlkidir. Sakinlərin indi ən böyük arzuları həmin ərazidə parkın salınmasıdır ki, bunun da tezliklə gerçəkləşəcəyini istisna etmirlər. Buradakı binaların düzülüş qaydası və eyni zamanda burada yəni bina tikintisi o demək ki, yaxın 3-4 il, 5 il ərzində biz nələr çəkəcəyik yerli sakinlər. Bura bizim ta neçə ildir biz buranın sakinləri də. Burada təsəvvür edin ki, uşaqlar oynayırlar, maşınlarımızı saxlayırıq. İlk öncə yəni, biz buranı o vaxtdan da demişdik ki, park eləsinlər. Biz buranı özümüz abadlaşdırmaq, qəşək gül çiçək içində. 38 ildir biz burada yaşayırıq. İnanın, uşaqlarımızı oynamağa yer yoxdur. İndi görün bizim bu ərazini nə günə qoydular. Özdə şəhidimiz var. O şəhidin adına park eləmək istəyirik. Gəncə prospekti sakinlərinin narazılığının rəsmi qurumlar tərəfindən necə qəbul olunduğunu, bu problemin hansı şəkildə həll ediləcəyini isə Xətai rayon icra hakimiyyətinin İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Pənah İmanov cavabladı. Gəncə prospekti 105-103, yəni onun həyətində bir ərazidə yüksək mərtəbəli tikinti ilə əlaqədar təşkilatın, xüsusən də deməli Bakı İcra Hakimiyyətinin sərəncamı ilə və eləcə də bu günləri tikintiyə əsas deməli icazəni nəzarət edən qurum ki, Arxitektura Komitəsinin Bakı şəhər üzrə Şəhər Salma və Memarlıq Baş İdarəsi tərəfindən təsdiq olunmuş sənəd vardı. Amma yəni, vətəndaşların da bir hüququ vardır ki, hər hansı bir məsələ öz etirazlarını bildirsinlər. Ona görə də dümənənləri belə bir insident yaranmışdı. Vətəndaşlar həmin o ərazidə tikintinin aparmasına etiraz edirlər. Ona görə də biz rayon icra hakimiyyəti olaraq əlbəttə ki, məsələdən xəbər tutan kimi dərhal yerində maraqlandıq. Elə başçı, icra hakimiyyətinin başçı özü də yerində oldu, vətəndaşlarla görüşdü və bu günləri də yenə də həmin vətəndaşların nümayəndəsi tərəfimizdən qəbul olundu və onlara izahat və məlumat verildi ki, bununla əlaqədar tikinti orada tam şəkildə hal-hazırda dayandırılıbdır. Yəni, baxmayaraq ki, sənədlər hamısı qaydasında olandı, amma insanların da etirazı olduğuna görə təklif olunub ki, bu saat hal-hazırda araşdırma gedir, aydınlıq gətiriləcəkdir və ondan sonraki qərar nə olacaqdır, o da icra olunacaqdır. Yəni, bu günləri vətəndaş məmnunluğu rayon icra hakimiyyətlərinin belə deyək də, bir nömrəli məsələsi dövlət başçısında tapşırır ki, vətəndaş məmnunluğudur. Vətəndaşın hər hansı bir hüquqlarının qorunmasıdır. Sadəcə olaraq məsələ burasındadır ki, dediyim kimi, orada qərar da vardı, icazə də vardı. Bu icazə də, yəni, belə deyək də, mütəxəssislər tərəfindən müvafiq orqanların rəyləri əsasında verilibdir. Sadəcə insanların orada
etiraz olduğuna görə, yəni belə deyək də, narazılıq olduğuna görə yerində məsələ araşdırılır. Sakinlərin park istəyinə gəlincə, Pənah İmanov bu məsələnin Xətay rayonunda hər zaman prioritet olduğunu diqqətimizə çatdırdı. Söhbət əsasında 2 həftə öncə problem verilişində şikayətini səsləndirdiyimiz eyni prospektdə yerləşən təhlükəli sürüşməkdə olan pilləkənlərlə əhatələnmiş binaların vəziyyətinə də aydınlıq gəldi. Sakinlərin bugünləri ən çox istədikləri parklardır, deyək ki, abad həyətlərdir. Bunu da şükürlər olsun ki, bugünləri rayon icra hakimiyyəti tərəfindən ən yüksək səviyyədə, xüsusən də Leyla xanımın ADF təşkilatının, yəni onun layihəsi əsasında çox böyük müstəqətlə bu işləri biz görürük. Yəni və həmin orazın elə onu deyim ki, o ərazidə də vətəndaşların bizə müraciətləri olmuş da ona baxmayaraq bir təxminən 1-2 il əvvəl biz özümüz o əraziyə baxış keçilmişdik. Başçının şəxsən özünün rəhbərliyinə niyə görə? Orada Sovet dövründən o massivlər salınıbdı. Və orada insanların keçdiyi pilləkənlər vardı. Və o pilləkənlərdə artıq çökmələr vardı. Yəni uzun müddət, bir 30-40 ilin deyək ki, o massivdir də binalarda. Ona görə də vətəndaşlarına müraciət. Onsuz biz özümüz elə qərar vermişdik ki, o işləri hissə-hissə orada başlayaq. Sadəcə ortaya pandemiya çıxdı, digər məsələlər çıxdı. O bizim planımızda vardı, amma bu günləri artıq tam şəkildə deyə bilərəm ki, o işlər artıq başlanılıbdır. Yəni bütün Gəncə prospekti boyu deyək ki, həmin o bina o başdan başlayaraq düz Heydər Əliyev parkına qədər bu işlər görüləcəkdir. Səslənən fikirlər çox ümidvericidir. Yəqin ki, sakinlər də bu vədləri eşidəndən sonra bütün narahatlıqları geridə qalacaq. Biz isə yaxın zamanlarda artıq abadlaşmış, parklarla əhatələnmiş Gəncə prospektini nümayiş etdirəcəyimizə ümidliyik.